Dekabrın 10-da Azadlıq Meydanında keçirilən Zəfər Paradı Azərbaycan tarixinə qızıl hərflərlə yazıldı. Bunu Milli Məclisin bugün keçirilən plenar iclasında spiker Sahibə Qafarova dedi. Hörmətli həmkarlar, bildiyiniz kimi dünən Azadlıq Meydanında möhtəşəm Zəfər Paradı keçirildi. Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin və Türkiyə Cümhuriyyətinin Prezidenti Rəcəb Tayyip Erdoğanın iştirakı ilə keçirilmiş bu parad Azərbaycan tarixinə qızıl hərflərlə yazıldı. Vətən müharibəsində işğalçı Ermənistanın silahlı qüvvələrini darmadağın edərək, dövlətimizin ərazi bütövlüyünü bərpa etmiş, döyüş meydanında nəyə qadir olduğunu göstərmiş Azərbaycan ordusunun əzmini və qüdrətini bütün dünya bir daha görüb yəqin etdi. Paradda Türkiyə Cümhuriyyətinin siyasi və dövlət xadimlərinin, əskər və zabitlərinin iştirakı bayram əhval-ruhiyyəsini daha da artırdı. Bildiyiniz kimi, Qarabağ uğrunda Qurtuluş Savaşının ilk saatlarından Türkiyə qardaş ölkə olaraq siyasi, diplomatik və mənəvi dəstəyi ilə Azərbaycanın yanında yer almışdır. Türkiyənin bu möhtəşəm tədbirdə bizimlə birgə olmasının çox dərin mənası var. Azərbaycanla Türkiyə dost və qardaş ölkələrdir və onların arasında münasibətlər bir millətin iki dövlət arasındakı münasibətlərdir. Möhtərəm Prezidentimiz dediyi kimi, Azərbaycanla Türkiyənin birliyi artıq reallıqdır. Hərbi paradda nümayiş etdirilən ən müasir hərbi texnika, o cümlədən raket və artilleriya qurğuları, hava hücumundan müdafiə sistemlər, təyyarələr, hərbi gəmilər Azərbaycan dövlətinin hərbi qüdrətini nümayiş etdirməklə yanaşı, həm də onu göstərdi ki, bundan sonra heç kəs bir daha Azərbaycanla güc və təzyiq dili ilə danışa bilməz. Bizim rəşadətli ordumuz, peşəkar əskər və zabitlərimiz, xalqımızın arxalandığı müdrik rəhbərimiz var. Eşq olsun Müzəffər Əli Başkomandan İlham Əliyevə, eşq olsun qəhrəman ordumuza, Qarabağ Azərbaycanda. Hörmətli həmkarlar, bildiyiniz kimi bir neçə gün əvvəl Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev dövlətimizin ərazi bütövlüyünü müdafiəsi ilə əlaqədar yaralananların və şəhid ailələrin təminatına dəstək fondunun, yəni yaşat fondunun yaradılması haqqında fərman imzalamışdır. Bu fondun yaradılması cəmiyyətimizdə birlik və həmrəliyin yardımlaşma ruhunun daha da güclənməsinə töhfə verəcək. Milli Məclis bildiyiniz kimi bu cür humanitar aksiyalarda həmişə fəal iştirak edib. Odur ki, mən Milli Məclisin deputatlarını, aparatın və işlər idarəsinin əməkdaşlarını bu nəcib təşəbbüsə qoşulmağa, yaradılmış yeni fonda könüllü sürətdə maliyyə vəsaiti köçürməyə dəvət edirəm.